Dəyərli dostlar, hörmətli AX qrupun izləyiciləri, bugün sizlərə Balakən rayonunun Aspetrol yanacaq doldurma məntəqəsindən təxmini olaraq 300 metr bir məsafədə yerləşən yekunlaşmaqda olan evimizi təqdim edəcək dostlar. Yəni daxilinin təmirinə demək olar ki 80-90% yekunlaşdırılmışdır. Keçid alaq hər bir tərəfləri ilə sizləri tanış edim. Gördüyünüz buradır dostlar, ümumi olaraq 3 sot həyat yanı sahəsi vardır. Qarşı tərəfi, nəzər salaq, qarşı tərəfi pamet daşla döşənilmişdir. 4 bir tərəfi hasara alınmışdır. Dəmir darvazası yerləşdirilmişdir və rənglənmişdir dostlar. Gördüyünüz kimi dəmir darvazası tam olaraq rənglənmişdir. Həyətində sanuzeli, ayaq yolusu, naves kimi nəzərdə tutulmuş bir yeri vardır. Keçid alaq. Bu ayaq yoludur dostlar. Buradan ayaq yolu kimi istifadə edə bilərsiniz. Tam olaraq təmiri yekunlaşdırılmışdır. Kanalizasiya xətləri, su xətləri hər biri çəkilmişdir. Üst hissəsi gördüyünüz kimi laminatdan istifadə olunaraq istifadə olunmuşdur. Keçid alaq, digər hissələrlə sizləri tanış edin. Burada gördüyünüz bu hissə dostlar sanuzeldir. Gördüyünüz kimi burası sanuzeldir. Yəni sanuzeli ayaq yolusu həyətdədir dostlar. 3 sotdan ibarətdir. Daxilində də təmiri yekunlaşmaqda olan bir ev vardır. Deməli burada eyvan kimi istifadə edə bilərsiniz dostlar. Burada tam olaraq kafe, mehtapla döşənilmişdir. Yəni əlavə olaraq burada təmirə ehtiyac yoxdur. Yuxarı hissəyə nəzər salsaq, laminatdan istifadə olunaraq tavan hissəsi də yığılmışdır. Deməli, qapısı gördüyünüz kimi bahalı safe qapıdan istifadə olunaraq yığılmışdır. Avro pəncərələrlə təchiz olunmuşdur. Deməli, bura girəcəkdir dostlar. Girəcəkdə qonaq otağı kimi istifadə edə bilərsiniz. Bütün işıq xətləri, su xətləri, belə deyək, tam olaraq ağardılmışdır. Üst hissəsi gördüyünüz kimi taxta materiallardan istifadə olunaraq apşitqa olunmuşdur dostlar. Döşəməsi şam taxtadan istifadə olunaraq döşənmişdir. Demək olar ki, 80-90% təmir işləri yekunlaşmışdır. Qapıları da hazır vəziyyətdə gördüyünüz kimi o qapılar sadəcə olaraq ustalıqla edərək daxilində yerləşdirmək lazımdır. Yəni qapıları da daxilində vardır. Deməli bura qonaq otağından keçid alınır mətbəxdir. Mətbəxdə gördüyünüz kimi avro pəncərələrlə təchiz olunmuşdur. Su sistemi, kanalizasiya sistemi çəkilmişdir. Belə deyək, burada gördüyünüz kimi kafedə mebel kimi nəzərdə tutulmuş, mebel üçün nəzərdə tutulmuş yerdə kafedə qurulmuşdur. Deməli, qonaq otağından keçid alınır, yataq otağıdır dostlar. Yataq otağına nəzər salsaq, burada da avro pəncərə, üst tərəfi gördüyünüz kimi taxta apşit böyle apşit olmuşdur. Döşəmə də nəzər salsaq, qeyd etdiyim kimi demək olar ki, hər bir iş yekunlaşmışdır. Bu da digər yataq otağımızdır. Burada dostlar, yaxın gələk. Burada gördüyünüz kimi aşağı hissənin qapıları, sanuzelin və ayaq yolunun iki qapısı da burada hazır vəziyyətdədir. Yəni istifadə edərək, ustalıq edərək istifadə edə bilərsiniz. Deməli, qiymətini sizlərə təqdim edəcəm. Demək olar ki, bir yaşa hazır biri 15% təmirə əlavə ehtiyac vardır. Qiymət isə 35 min manat sahibi tərəfindən təklif olunur. Bəli, 35 min manata Balakən rayonunun Aspetrol yanacaq doldurma məntəqəsinə yaxın bir ərazidə ümumi sahəsi 3 sotdan olan kubçalı sənədli bir ev 35 min manata dostlar. Zəng vurun, ev axtaranlar buyursunlar, ekrandakı nömrələri yığsınlar.
nəzərə alsaq ki, indiki bazar qiymətlərində materialların çox yüksək olduğu bir vaxtlarda 35 min manata tam təmirli bir ev dostlar. Zəng edin, bizimlə əlaqə saxlayın. Minnətdarım.